Neftçinin 6 futbolçusu 18 yaşadakı futbolçulardan ibarət Azərbaycan milli komandasına dəvət olunub. Faris Xeyrullayev, Hüseyin Məmmədzadə, Əfqan Nuriyev, Rüfət Abbasov, Elcan Əbilov və Ağadadaş Salyanski seçməmizin aprelin 15-dən 22-sinədək Bakıda keçirəcəyi təlim məşq toplanışında iştirak edəcəklər. Qeyd edək ki, millimiz hazırlıq çərçivəsində 2 yoxlama oyunu keçirəcək. Futzal üzrə Azərbaycan milli komandası Avropa çempionatının seçmə mərhələsində son oyunu keçirib. Jose Alessio da Silva'nın baş məşqçisi olduğu kollektiv Yunanistan futzalçıları ilə qarşılaşıb. Bakı İdman Sarayında təşkil olunan görüş millimizin 4-0 hesablı qələbəsi ilə yekunlaşıb. Qeyd edək ki, seçməmiz mübarizə apardığı 3-cü qrupda 16 xalla 1-ci sıradadır.